35 il fasiləsiz oruç tutan adam qarnım deyil, könlüm toxdur deyib. Türkiyənin Kocaeli şəhərinin Gölcük qəsəbəsində yaşayan 58 yaşlı Osman Ay 35 ildir dayanmadan oruç tutur. 58 yaşlı Türkiyə vətəndaşı, market satıcısıdır. Osman Ay ibadətinə 20 yaşda başlayıb və o gündən sonra heç tərk etməyib. Oruç mənə fərqli bir enerji verir. Yemək içməklə çox arası olan biri deyiləm. Əvvəl Ramazandan öncəki 3 ay oruç tutmaqla başladım. Sonra bunu 6 ay elədim. Daha sonra illərə döndü. Allaha yalvarırdım ki, qarnımı deyil, könlümü doyuzdursun, deyə Osman Ay Türkiyə televiziya kanallarından birinə müsahibə verərkən bildirib.